Moskvada Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin anadan olmasının 102-ci il dönümünə həsr olunan xatirə gecəsi keçirilib. Azərbaycanın Rusiyadakı səfirliyi və Heydər Əliyev fondunun Rusiya nümayəndəliyinin birgə təşkil etdiyi tədbirdə Rusiya Xarici İşlər Nazirinin müavini Mixail Galuzin, Moskvada akreditə olunan diplomatik nümayəndəliklərin rəhbərləri, tanınmış ictimai xadimlər, Heydər Əliyev fondunun Rusiyadakı nümayəndəliyinin əməkdaşları, Rusiyanın Azərbaycanlı Gənclər Birliyinin fəalları və Azərbaycan diasporunun tanınmış nümayəndələri iştirak ediblər. Tədbir çərçivəsində ümummilli lider Heydər Əliyevin həyat və dövlət fəaliyyətinə həsr olunmuş fotosərgi və kitablar nümayiş etdirilib. Tədbiri giriş sözü ilə açan səfir Rəhman Mustafayev Heydər Əliyevin Azərbaycan tarixindəki müstəsna rolundan, müasir Azərbaycan dövlətçiliyinin formalaşmasından, böyük xidmətlərindən danışıb. Tədbirdə çıxış edən qonaqlar Heydər Əliyevin Sovet İttifaqının və müstəqil Azərbaycanın tarixində müstəsna rolundan danışıblar. Əlbəttə ki, Heydər Əliyevin şəxsiyyəti Rusiya üçün çox böyük əhəmiyyət kəsb edir. Ona görə ki, Heydər Əliyev görkəmli dövlət xadimi, uzaq görən, strateji düşünən siyasətçi kimi əvvəl Sovet İttifaqının, sonra isə suveren və müstəqil Azərbaycan dövlətinin inkişafına böyük töhfələr verib. Yeni dövrdə Heydər Əliyev Rusiyanın böyük dostu kimi əlbəttə ki, Rusiya-Azərbaycan dövlətlərarası münasibətlərin əsasını qoyub. Ona görə də Heydər Əliyevin xatirəsi hər zaman bizim ürəklərimizdə yaşayacaq.